Milli Elmlər Akademiyasının Viki qrupu tərəfindən hazırlanan səhifədə şəhidlər haqqında ətraflı məlumat verilir. Hələlik Azərbaycan dilində olan səhifə başqa dillərə də tərcümə ediləcək. 20 yanvar şəhidləri haqqında Wikipediyada yaradılan ilk səhifənin müəllifi Milli Elmlər Akademiyasının Mərkəzi Elmi Kitabxanasının əməkdaşlarıdır. Kitabxana rəhbərliyinin təşəbbüsü ilə ərsəyə gələn səhifədə 85-20 yanvar şəhidi haqqında məlumat verilib, şəkillər yerləşdirilib. Biz 2 gün ərzində 85 şəhidimizlə bağlı məlumatları yaratdıq və hər biri haqqında ayrı-ayrı məqalələr hazırladıq. Məlumatlar elektron formada mövcud olan 20 yanvarla bağlı olan kitablardan və yaxud da kitabxananın özünün fondunda olan müəyyən 20 yanvarla bağlı, qara yanvarla bağlı olan kitablardan əldə olunub. Google axtarış sistemində qara yanvar yazsanız, qarşınıza ilk Wikipediyadakı məqalə çıxacaq. Azərbaycan dilində fəaliyyətə başlayan səhifənin beynəlxalq ictimaiyyətə təqdim edilməsi üçün ingilis, rus və alman dillərinə tərcüməsi də planlaşdırılır. Bizim komandada tərcüməçilər də işləyirlər və onlar haqqında məlumatların tərcümə olunması işinə də baxırlar və əsas hədəfimiz kimi ingilis, rus və alman dillərində olan Wikipediyaları götürmüşük. Çünki onlar qlobal Wikipediyalar hesab olunur və gündəlik milyonlarla oxucuları var. Kitabxananın əməkdaşları hazırda Xocalı faciəsi ilə bağlı Wikipediya səhifəsinin yaradılması üzərində iş aparır. Yaxın zamanda səhifənin istifadəyə verilməsi planlaşdırılır. Solmaz Ələkbərov, Səbuhi Mustafayev, İlman Bakovi, ATV Xəbər.